Satışımıza çox pis təsir etmişdi. Satış yoxdur, alıcı qabiliyyəti çox zəifdir. Ən yaxşı Euro standartlara uyğun maşın satış maşını bizim Azərbaycanda bu dəqiqə mən üstünlük verirəm VAZ maşınlarına. Bizə ən yaxşı satış maşınları bu dəqiqə bizim respublikada Euro standartlara da uyğundur. VAZ-ın maşınları. Riora-lardır, Niva-lardır, Granta-lardır bu maşınlar sərfəli maşınlar. Rusiya maşınları, Rus maşınları yaxşı satılır. Cəmaatın tələbatı əsas da o maşınlaradır. Yəni, belə fikirlər var ki, bu Avro 4 standartının yəni, qəbul olması ilə köhnə maşınların qiyməti qalxacaq. Hiss olunmur. Alış çox zəif, çox zəif. Yəni, nədən? Nədən ki, yəqin millətdə pul yoxdur da. Ona görə. Mən bir mütəxəssis kimi bu sahədə, köhnə işçi bu sahədə öz fikrimi deyə bilərəm ki, bugündən etibarən, dünəndən etibarən Azərbaycan, Bakı maşın bazarında köhnə avtomobilin qiymətləri qalxır. Onu, bəli, qalxır, özdə necə lazımdır. Qaldı ki, təzə maşınların qiymətlərində hələlik heç bir dəyişiklik müşahidə olunmur. İkinci əl maşınlarında isə qiymətlər qalxır. Mən sizə deyə bilərdim ki, elə 2000-ə qədər bugün avtomobillər daha çox satılır.